Qax rayon polis şöbəsinin təşkilatçılığı ilə şəhər 4 saylı tam orta məktəbində narkomaniya yox deyək mövzusunda maarifləndirici tədbir keçirilib. Şagirdlərlə görüşdə çıxış edən polis şöbəsinin əməkdaşları ağ ölümlə mübarizədə maarifləndirmə işinin aparılmasının vacibliyini qeyd edərək, yeniyetmə və gəncləri zərərli vərdişlərdən qorumağın yollarından danışıblar. Sonda məktəblilərin suallarını cavablandıran polis əməkdaşları onlara dərslərində uğurlar arzulayıblar. Mirqəmər Mənsimova, İlkin Akifoğlu, Səs TV, Qax.